Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Həftə sonuna özəl möhtəşəm endirimli videomuzdan bugün siz dəyərli izləyicilərin qarşısındayıq. Hörmətli izləyicilərimiz, onu qeyd edim ki, bu videomuzda daha çox sizə 1 manatlıq seçkilərimizi və Qazantava şöbəmizdə olan möhtəşəm kampaniyalarla tanış edəcəm. Ünvanımız Əhmədlidə Bakı Kino Teatrının yanında Bazar Store mağazası var. Bazar Store da tam üzbəüz 9 mərtəbənin altında Manatoliya mağazasıdır. 40, 46 və 36 nömrəli avtobuslar tam mağazamızın qarşısından keçir. Bütün bank kartları mağazamıza keçərlidir və tək şəxsiyyət vəsiqəsindən kredit əldə etmək mümkündür. Hörmətli izləyicilər, belə bir möhtəşəm maldan başlamaq istəyirəm. Digər yerlərdə ən azı 3, 4, 5 manat ala biləcəyiniz yağlı kağız əvəzedicisi olan silikon listlər Manatoliya mağazasında qiyməti bircə manata. Mikrofiber əskilərimiz həm təmizlik əskisi kimi, həm də yer silmə əskisi kimi istifadə edə bilərsiniz. Tək qiymət bircə manata. Mağazamızda ümumiyyətlə nə çeşid görürsünüzsə, bax burada sizə göstərdiklərim hamısı 1 manatdır. Ən aşağı 4-5 manata satılan setka qaşıqlar, xəncər falan çıxarmaq üçün isti qazandan ən ideal çeşiddir. Qiyməti 1 manatdır. 1 manata. Yumurta çırpanlarımız 1 manat, hər növünü gətirmişik. Xəncər qaşıqlarının kiçik ölçüsü, ölçüsündən asılı olmadan hər biri 1 manatdır. Bıçaq itləyənin keyfiyyəti olaraq ən üstün keyfiyyətli olanı mağazamızda hal-hazırda qiyməti sadəcə 1 manata düşüb. Taxta qaşıqlarımız mağazamızda 1 manata, mikrofiber yer silən əskilərimiz tək qiymət 1 manata. Bacardığım qədər bu videomuzda mağazamızda nə çeşid varsa hər biri 1 manatdır. Bax makkaj çeşidlərimiz ən aşağı 3-4 manata satılan çeşidi hal-hazırda qiyməti mağazamızda 1 manatdır. Digər gördüyünüz setkalı qaşıqlar, bunlar da ölçüsündən asılı olmadan tək qiymət 1 manata. Bıçaq deyənləri sizə göstərmişdim. Silikon keks qəlibləri. Bunlar da 1 manatdır. Bunların bir çox növü var. Kurabiyə qələbi kimi istifadə edə bilərsiniz. Kremin içinə tökdünüz, duxovkaya qoymağınız bəs edir. Qiyməti 1 manata. Üçlü masalka çeşidimiz 1 manat. Ondan sonra burada digər makkaj çeşidimiz qiyməti sadəcə 1 manata. Hər bir çeşid mağazamızda hal-hazırda gördüyünüz bütün növlər, hər biri mağazamızda qiyməti sadəcə 1 manatdır. Bax çöldən nə çeşid görürsünüzsə, yumurta süzmək üçün kisti və yumurta çırpanı ikisi bir yerdə 1 manata. Silikon qəliblərin fiqurla olanları qiyməti 1 manata. Bu həddən artıq çoxdur. Bax hər növünü gətirmişik. Arı kəsməli olanı belə hər biri tək qiymət 1 manatdır. Bircə manata burada nə ürəyiniz görürsə, hansı çeşidi seçirsinizsə 1 manata ala bilərsiniz. Spatula da yanında başlıqları ilə bir yerdə 1 manat. Ondan sonra gördüyünüz bütün silikon çeşidlərimizin hər biri 1 manatdır. Bədən masalkası 1 manata, taxta qaşıqlar 1 manata, lapatkalar, silikon lapatkalar 1 manata. Çeşid olaraq malımız həddən artıq çox boldur, sayı çoxdur. Hər bir izləyicimizə çatacaq qədər gətirmişik. Bax silikon qaşıqlarımızdır 1 manat. Ona görə sizi çox yormadan istəyirəm. Keçid edin mağazamızın birinci mərtəbəsinə. Orada olan qazan, tava, elektronika endirimlərimizdə sizlərlə tanış edim ki, Altı bazarı bu həftə sonunu bizim mağazamızda keçirə biləsiniz inşallah. Və dəyərli izləyicilərimiz, mağazamızın birinci mərtəbəsində olan qazan, tava, elektronika və hədiyyəlik çeşidlərimiz gəlib ki, bacardığım qədər hər birini sizlərə tanıdacağam və bayrama özəl təkrar qeyd edirəm. Manatoliya mağazası ilin ən böyük endirimini edir. Ən son və ən böyük endirimi. Emal qazanlarımız 45 manatlıq 5-li emal qazanlar sabahdan etibarən mağazamızda sadəcə 2 gün 35 manatla gələsiniz, nə varsa götürün aparın. Bax 55 manatlıq qazanımız sabahdan etibarən 40 manata. 33 manatlıq tosterimiz sabahdan etibarən 24 manata. 38 manatlıq tefal sabahdan etibarən 28 manata. Mağazamızda qazan, tava, elektronika. Bax bunları görürsünüz məsələn. Bax 45 manatlıq tava. Manatoliya mağazasına yaxınlaşarsınız. Gördüyünüz tavanı 45 manata deyil, sadəcə 33 manat ödəməklə əldə edə bilərsiniz. 4 millimlik Savelonun Türkiyə istehsalı Parex qapaqla ən keyfiyyətli çeşidlərdir. Mağazamızda ümumiyyətlə bir sözlə nə aldınızsa, bax bu 2 gündə nə aldınızsa siz qazanacaqsınız. Ona görə mütləq şəkildə hər birinizi mağazamızın bayramı özəl endirimli olan həftəsində gözləyirik. Termopotlarımız son 2 ədəd qalıb. 65, 70, 75 manat satışı olan termopotlar mağazamızda sadəcə 2 gün 50 manata. 75 manatlıq AirPod. 5 litrlikdir. Keyfiyyət olaraq ən üstün keyfiyyətdədir. 75 manat deyil, sadəcə 55 manata. 45 manatlıq ütülərimiz sabahdan etibarən 35 manat. 45 manatlıq doğrayıcı sabahdan etibarən 35 manat. 15.90'a düşən qazanlarımızdan son 5 ədəd qaldı. Professional satıcısı bax serin keyfiyyət olaraq ən premium keyfiyyətdə. 33 manat satış qiymətli. Mağazamıza yaxınlaşın. Deyin YouTube, TikTok, Instagram izləyicinizəm. 23 manata götürəsiniz dəyərli izləyicilər. Sizə bunu əminliklə deyirəm ki, iddialıyıq. Bu həftə sonu endirimlərimiz, qiymətlərimiz Bakıda ilk və tək olacaq. Ona görə gəlin, mütləq şəkildə mağazamızda nə görürsünüzsə, hər birinin endirimindən tam olaraq yararlanın. Baxın, bax, keramika qazanlarımız 20-25 manat satışı idi. 15 manata salmışdıq. Sadəcə 2 gün mağazamıza gələn izləyicilərə 15-dən 12 manata salıram. Bax, hansı izləyicimiz gəldi? 12 manatdan götürsün aparsın. Bax, saçkalarımız 7-7.50 satış qiymətləridir. Bayrama özəl 5 manat eldirəm. Çox gözəl də qutuda. Hədiyyə verməyə bax xanımlar, bəylərimiz, qızlarınıza, kiçik qız uşaqlarına, nəvələrinizə hədiyyə vermək istəyirsə 5 manata bundan gözəl bir şey tapa bilməzsiniz. Bax, digər çeşidlərimizi istəyirəm tanıdım. Baxın, bir dənə çaşkaların gözəlliyinə baxın dəyərli izləyicilər. Ən yüksək keyfiyyətdə, ən premium keyfiyyətdə bir dənə xrustal bakallarımıza baxın. Səsi eşidirsiniz yəqin ki. Bircə manatdır. Bax, özünün tək-tək qutudadır. Almaniya istehsalıdır. Orijinal xrustal bircə manata. Bax, burada gördüyünüz yumurta tavaları. Uşaqlarınız əgər səhər yumurtanı sevmirlərsə, aldatmaq üçün, bax belə yumurtanı gözəl göstərmək üçün 1 manat 50 qəpiyə. 1 manat 50 qəpiyə mağazamıza yaxınlaşıb yumurta tavalarının bir çox fərqli resunkada olan çeşidləri var. Soz boşqablarımız 2 manat 50 qəpik, maskuralarımız 1.50, qatıq ketçup üçün qablarımız qiyməti sadəcə 3 manata, süpniklərimiz 15 manatdır. Onun da sözünü verirəm ki, mağazaya gələn hər bir izləyici qeyd eləsin ki, YouTube, Instagram, TikTok'dan gəlmişəm. Bacardığım endirimlərdirsə bunlara da edəcəm. Bilirəm ki, mağazamızdan razı ayrılasınız. Qazan dəstləri. Hörmətli izləyicilər, əgər cehizlik lazımdırsa, tam vaxtıdır, zamanıdır. Mağazamıza gəlib, məsələn deyirəm. Bax burada bir qazanımızı göstərdim ki, Sarina'nın 5 emalı. Normalda 170-dən 145 manata düşmüşdü. Bu həftə sonu istəyən izləyicilərimizə 145 manat deyil, sadəcə 105 manata. 40 manat da elə endirim edirəm. Ümumiyyətlə hansı dəsti bəyənmisinizsə, 150 manatdır, son bir dəst qalıb. Mağazamıza yaxınlaşın 99 manatdan əldə edin. 179 manatdır, son bir dəst qalıb. Mağazamıza yaxınlaşın 109 manata əldə edin. Bacardığım nə endirim varsa, baxın bu həftə sonu hər biri sizlər üçün paylaşılacaq. Ona görə bu həftə sonunu Manatoliya mağazasında keçirməyə tələsin. Qısa da olsa Xırdavat mağazamızın da videosunu sizlərə göstərirəm.